<laughs> Axşamınız xeyir olsun, əziz müəllimlər. Axşamınız xeyir. Necəsiz? <laughs> Sizi gözlətdim, üzrlü hesab eləyin. Aha. Necəsiz, əziz müəllimlər? Çox sağ olun, yaxşı olasınız. Təkə. Aha. Başlayaq mı dərsə? Bu gün çox maraqlı bir bölməmiz var. Bilirəm, sizin də çox sevdiğiniz və ən rahat bölmələrdən biridir. Əqrəmin bölməsi ilə davam edəcək. Tək yaxşı olun. Çox sevindim, yaxşı olmağınıza. Həmçinin yaxşı olun. İnşallah ki, yaxşı əhval-ruhiyədə davam edəyək ki, imtahanlar da e, uğurlu bir şəkildə yola verək. Ah, can, Allah kemek olsun, Nurlana müəllimə. Allah özü şəfa versin ki, okay, getdik. Başladıq biz. Deməli bu gün ilə davam edəcəyik, agreement bölməsi ilə, yəni mütləq xəbər, uzlaşması ilə davam edəcək. Bilirəm ki, bir çoxlarınız artıq bilirsiz, çünki bildiyim qədər də ikinci dəfə də agreement bölməsinə keçirik. Aha. Deməli, e, ingilis dilində mübtəda və xəbər, nəinki ingilis dilində, elə Azərbaycan dilində də mübtəda xəbər hər zaman uzlaşmalıdır. Yəni ki, bizim mübtədamız cəm olanda xəbərimiz də cəm olmalıdır. Mübtədamız təkdirsə, xəbərimiz də tək olmalıdır. Bu dəyişməz bir qaydadır. Aha. Amma bizdən fərqli olaraq inglis dillərində bəzi xırdə nüanslar var ki, artıq onlar uzlaşma qaydalarını poza bilər. Bəzən bu qaydaları gözləmək lazımdır. Necə? Gəlin baxaq. Məsələn Beçox nümunələr verir sizə, nümunələr misallar gətirir və bilirsiniz ki, və görürsüz ki, misalların içində or bağlayıcısı var. Məsələn, gördünüz ki, cümlədə or bağlayıcısı var və düşünürsüz ki, cümlədə or bağlayıcısı olan yerdə mən xəbəri necə təyin etməliyəm? Necə təyin edəcəyəm xəbəri? Əgər cümlədə or bağlayıcısı varsa, biz xəbəri hər zaman ordan, yəni or bağlayıcısından sonraya görə təyin edəcəyik. Aha, səsim gəlir və görünür? Səsim gəlmir, çox üzr istəyirəm, dərsi böldüm. Eee, yəqin ki, müəllimlərimizdən ola bilər ki, gec qoşuldular. Aha, yenidən qoşulu, zəhmət olmasa düzələcəkdi. Səsim gəlir sizə? Müəllimlər, səsim gəlir sizə? gəlir. Okay, gəlirsəz. Səs gəlir. Onda müəllimlərimizin internetində problem var. Yəqin ki, internetdə problem var, görünür və səs gəlir. Getdik o zaman. Əla. Okay, getdik. Deməli, dedik ki, cümlədə or bağlayıcısı varsa, necə təyin edici xəbəri? Baxın, bir də nə diqqətlə baxın. Deyir ki, əgər cümədə or bağlayıcısı varsa, sən or bağlayıcısından sonrayə baxacaqsan. Mənə baxıram or bağlayıcısından sonraya. My aunt and or my uncle. Baxın, or bağlayıcısından sonra nə gəlibdi? Tək sim gəlibmi? Bəli. O zaman o zaman mənim xəbərim necə olacaqdı? Təbii ki, tək formada gələcəkdi. My aunt or my uncle is arriving by train today. Deməli or bağlayıcısından sonra tək verdiyi üçün mən də xəbərimi tək verdim. Amma cəm versəydi mütləq ki, cəm götürəcəydim. Deməli biz cümlədə or bağlayıcısını görürüksə, ordan sonrakı hissəyə görə xəbərimizi təyin edəcək. Ordan sonrakı hissə cəmdirsə, baxın. Deserving ball or the plates? Plates-dir, cəmdir. O zaman nə olacaqdı? Xəbərim cəm. Go on that shelf. Deməli or bağlayıcısından sonra Gələm ibtidada cəmdirsə xəbərim, cəm təkdirsə xəbərim tək olacaqdır. Bu oldu bir qayda. İndi gəlin baxaq. Orlar o tək or bağlayıcısından bitir. Xeyr, təbii ki, bunun davamı da gələcəkdir. Əgər cümlədə aizə or, aizə nor, not only but also bağlayıcıları işlənəcəksə, aizə or, aizə nor, not only but also. O zaman bu bağlayıcılar işlənə zaman biz nəyə fikir verəcəyik? Yenə də ordan, nordan, but also-dan sonrakı hissəyə görə xəbəri təyin edəcək. Or, nor və but also-dan sonrakı hissəyə görə xəbəri təyin edəcəksiniz. Baxın, "Now is a teacher, no the students." Mən hara baxdım? Nordan sonraya. Nordan sonra nədir? Xəday, nordan sonra nədir? Cəmdir. Okay, nordan sonra cəmdirsə mənim xəbərim necə olmalıydı? Təbii ki, cəm götürəcək. Niyə? Çünki biz yuxarıda qeyd elədik ki, neither, nor, Asia or not only but also, əgər bunlar cümlədə varsa, siz bu bağlayıcılardan sonraki istiyə görə xəbəri təyin edəcəksiniz. İkinci cümləyə baxın, nə gəlibdi? Asia, my father or my brother. Baxın, or bağlayıcısı var yenə. Or bağlayıcısından sonra cəm isim gəlibdi. Deməli, e, cəm isim gəlibmi? Bəli, o zaman xəbərim necə olacaq? Təbii ki, gördüyünüz kimi cəm formada gələcəkdi. Are going to sell the house. Deməli, e, bu da öz qaydasında yerin oturdu. Çünki Naz ilə ondan ora baxdıq, ondan sonra cəm sim olduğu üçün xəbər cəm. Aiza orada ondan sonraki hissəyə baxdı. My brother cəm olduğuuna görə xəbər cəm. Not all, not only the children but also their mother. But olsadan sonraki hissəyə baxıram. Their mother təkdədir dəki də olduğuna görə mən is here dan istifadə edəcəyəm. Bu qədər bəsdir. Amma ki, əgər cümlədə and gələcəksə, and gələndə təbii ki sağda solda nəzərə alınacaqdı, amma istisna hallar var. O istisna hallar aşağıda qeyd olunubdur. Bir-bir hamısına baxacağıq. Amma bir də nəzərdə saxlayaq ki, normalda I am deyirikdə, amma ki, I-dan əvvəl and görəcəksə, and bağlayıcısı gələcəksə aydan əvvəl. Normalda I am deyirik. Amma aydan əvvəl and bağlayıcısı gələcəksə, o zaman and-dən əvvəlki hissədə nəzər alınacaqdı. Məsələn, he and I. O və mən. Artıq bu situasiyada mən am deyə bilməyəcəyəm. Niyə? Çünki cəmdir. O və mən iki nəfərlikmi? Bəli. O zaman xəbərim are olacaqdı. Bu da belə. İndi gəldik and bağlayıcısı ilə bağlanan isimlərə. Biz bilirik ki, and bağlayıcısı ilə bağlanan isimləri, xəbərləri Necə olacaqdı? Cəm də olacaqdı. Aha, e, deməli cəm də olacaqdı. E, amma ki bir məqam var, bu məqam nədən ibarətdir? Əgər and bağlayıcısı dırnaq içərisində verilərsə, əgər and bağlayıcısını siz dırnaq içərisində görürsünüzsə. Bu ola bilər film adını ifadə etsin, bu ola bilər hər hansı bir kitab adını ifadə etsin, jurnal adını ifadə etsin, restoran adını ifadə etsin, fərqi yoxdur. Siz dırnaq içərisində and bağlayıcısını görürsünüzsə, əgər dırnaq içərisindədirsə və bu zaman mütləq ki xəbər tək də olacaq. Deyicəsiz ki, Tom antigeni 2 2 yəni orada 2 yəni 2 sayla biləcək hissə var axı. Necə onun xəbərini tək götürə bilərik? Bəli. Çünki o dırnaq içində gəlib. Dırnaq içərisində gələn ifadələr and bağlayıcısı ilə bağlınsa belə xəbərləri hər zaman tək də olacaqdır. Tom and the Jerry is a cartoon. Bu formada olacaqdır. Birdə ki, e, normalda sona s də bitən isimlər, əksər isimlərin xəbərləri cəm də götürülür. Amma yenə bir qayda gələcəkdir. Əgər biz dırnaq içərinə işarəsinin içində, yəni dırnaqların içində ismi cəm formada görəcəyiksə, 1. dırnağın içində ənt görürük. Xəbər dedik təkdə olacaq. Birdə ki, dırnağın içərisində biz cəm isim görəcəyik. Amma dırnaq içərisindədir. Bu zamanda xəbər yenə tək olacaqdır. Çünki dırnaq içərisində verilən ifadələr müəyyən bir ad bildirə bilər. Yəni qəzə, jurnal, kino və yaxud da ki əsər adlarını bildirə bilər. O zaman onlarda e, ənd bağlayıcısı ilə bağlanarsa iki vahid bir şey kimi götürüləcəkdir. Cəmdirsə yenə də xəbərni biz tək götürürük. Çünki dırnaq içərisində verilib. Yəni dırnaq içərisində əndi görsək və ya ismi cəm formada görsək cəmə xəbəri cəmə qaçmayacaq, tək götürəcək. E, İkincidə nə verilibdi? Great expectations cəmdir, amma dırnaq içərisindədir. Dırnaq içərisində olduğu üçün mən onun xəbərini tək götürəcəm. Bu kisi əla. Bəzən isə dırnaqsız da görəcəksiniz. The Simpson dırnaqsızdır. Sonunda da s var. Olsun, problem deyil. Bu isə e, proqramaddır. Yəni kino adları, proqram adı, restoran adları sonunda s görə bilərsiz. Amma onlar ad ifadə eləyir. Ad ifadə olduğu təqdirdə yen onların xəbərləri təkdə olacaq. Burda da show adı qeyd olunubdu. S ilə bitsə belə mən onun xəbərini təkdə qoyacağam. Yuxarıda da bu başlıqların hamısı qeyd olunubdu. Buna əsasən biz artıq bu ifadələri mütləq ki təkdə götürəcəyik. Bir də ki bir məqam var. Əgər cümlədə əgər cümlədə bir müsbət mənalı bir ifadə görürsüz, bir də mənfi mənalı bir ifadə görürsüz. Yəni cümlədə bir inkar var, bir də təsdiq var. Sizcə cümlədə bir inkar, bir də təsdiq olan vəziyyətdə siz xəbəri nəyə əsasən təyin edəcəksiniz? Təsdiqəmi, yoxsa inkarama? Hansını əsasən təyin edəcəksiniz? Hansını əsasən? Baxın, əgər cümlədə iki mübtəda verilibsə, biri təsdiqdə, biri e, biri təsdiqdə, biri isə inkardadırsa, xəbər Hər zaman təsdiq mübtəda ilə uzlaşacaqdır. Əgər cümlədə iki mübtəda varsa, biri təsdiqdə, biri inkardadırsa, xəbərin uzlaşması hər zaman təsdiqə görə olacaqdır. Bu da aşağıdakı nümunədə öz əksini tapır. Gəlin baxaq. The department members but not the chairs. Baxın, the department members cəm đi mi? Bəli. Təsdiqdir və cəmdir. İnkara baxın indi. Not to teach. Biz nə dedik? İki mübtada da təsdiqə görə uzlaşma olacaqdı. The department members o zaman inkarı görməzdən gəlim, çünki mən təsdiqə görə xəbəri uzlaşdıracağam. The department members have decided not to teach on Valentine's Day. Gördünüz? Gördünüz xəbər hansı əsasən təyin edildi? Təsdiqə əsasən. Cümlədə iki mübtada varsa, uzlaşma mütləq ki, təsdiqə görə olacaqdı, inkarə görə yox. Bəsən isə bizim qarşımıza elə bir ifadələr çıxır ki, məsələn, bu iki ifadələr bir tərkib kimi götürülür. Yəni bir-birini tamamlayır. Və ya bir tərkib kimi götürləcəkdir. Məsələn nə deyə bilərik? Ən rahat, ən rahat bir nümunədən başlayaq. Məsələn, deyə bilərik ki, gediyimiz e, yeməklərdən deyək də. Deyək ki, makaron və e, üzərində o ət parçaları, nə deyicəyik, köftələr deyək. Makaron və köftə. Onun üstündə servis olunanda necə, necə servis olunur? Yəni ətin makronun üstünə qəşəy qatğı, sarımsaq, sarımsaqlıq qatğı vururuq. Sonra qəşəy əti qətib düzürük. Buların hamısı bir yeməyin içindədir də. Hə, ayrı-ayrı deyir ki. O zaman bu iki vahid bir şey ifadə etdiyinə görə and bağlayıcısı ilə bağlansa belə onların xəbərləri tək də olacaq. Nə demək istəyirəm, sizə bir daha deyim. Burda nümunələr görürük. Baxın, fish and chips bread and butter, cheese and wine. Baxın, lemon and oil. Bunların hamısı and bağlayıcısı ilə bağlanır. İlk baxışda deyəcəksiniz ki, and bağlayıcısı ilə bağlamsa mən bu xəbəri cəm götürəcəm. Deyəcəksinizmi? Bəli. Amma götürə bilmirsiz. Bilirsiniz nəyə görə? Çünki onların ikisi bir vahid kimi götürüləcəkdir. Məsələn, bread and butter siz yağdan çörəyi, yağı ayrı qaşıqlayıb yeyib çörəyə ayrı yemirsiz ki. Yağı çəkirsiz çörəyin üzərinə, yağı çəkirsiz çörəyin üzərinə və elə qəbul edirsiniz də o qidanı. İkisi bir vahid olduğunu, bəli, o zaman onların xəbərləri cəmlə olacaq. Yəni əgər hardasa sizin qarşınıza fish and chips, research and development, bacon and eggs, bread and butter, cheese and wine, bu kimi ifadələr çıxacaqsa, bunların ikisi bir vahid kimi götürüldüyü üçün xəbərləri hər zaman tək də olacaqdır. İndi hansı halda xəbəri ayrı-ayrılıqda təyin edə bilərik, onu deyəcəm. Baxın, görüm heç bir problem yoxdur ki. Aha, yaxşı gedir. Heç bir problem yoxdur, ümid eləyirəm. Ə e, kitab göndəriləcəkdir. Bəlkə təsdiqləcək. Kitab göndəriləcəkdir qrupa. Gəldin, narahat olmayın, sizə qəşəng bir PDF göndəriləcəkdir. Aha, getdik. İndi gəldik nəyə? Eee, dedi ki, bunların ikisi bir vahid olduğu üçün xəbərləri hər zaman təkdə olacaqdır. Əla. Amma ki, amma ki, bunlar qida məhsulu kimi yox. Biz bilirik də, qida kimi zətən sayılmayacaqdır bunlar. Bunlar ə e, normalda bread butter hər bir halda sayılmır. Fikrimi o formada demək istəmirəm. Yəni demək istəyirəm ki, siz qida kimi yox, sadəcə olaraq bir əşya kimi nəzərdə tutsaz, o zaman xəbərini cəmləyə bilərsiz. Məsələn, Düşünün ki masadasınız və masada, masada əyləşmisiniz. Düşünün ki masadasınız. Bread and butter. Iı, çörək var, bir də yağ var. Bir masada başda əyləşmisiniz. Masanın ayaq tərəfində yağdır, baş tərəfində çörəkdə. Ayırı-ayırıdır da. Onlar yemir yağı, ayırı-ayrı bir əşya kimi bir yerdə durublar. Bread ayrı yerdədir, butter ayrı yerdədir. O zaman bu qida məhsulu deyil. Bunun qida məhsulu olmadığını müəyyənləşdirməyin və ya xəbəri cəm götürməyin e, ən rahat yolu xəbəri təkmi götürüm, cəmmi götürüm. Bu sizə tərəddüd yarada bilər. Bunu müəyyənləşdirməyin ən yaxşı yolu bilirsiz nədir? Baxın. Yuxarıda bread butter-ın qarşısında heç bir determinə article yox idi. Amma aşağı baxın. The bread Ayrıcı article gəlibmi? Bəli. The batter. Ayrıcı article gəlibmi? Bəli. Gördüz ikisinin də yanında ayrı-ayrı article var. Bu vəziyyətdə artıq siz xəbəri cəm götürəcəksiz. Bir daha qeyd edirəm. Bread and butter hər birinin qarşısında ayrı-ayrılıqda artikl verilibdi. Bu sizə ipucu verir ki, artıq orada yemək-yeməkdən danışmır, sadəcə olaq masanın üzərində olan o qida vəsaitlərindən danışır və artikl gəldiyinə görə hər birinin qarşısında o zaman siz xəbəri cəmləyə bilərsiniz. Əks halda isə bu mümkün deyil. İndi gəldik digər məsələyə. Bu da çox maraqlı bir ə, məsələdir. Nə də olacaqdı? Siz də xəbəri tək və cəm götürməyinizə, yəni istəyirsinizsə bunu tək mi götürüm və cəm mi götürüm, buna kömək edəcək ən gözəl addım bilirsiz nədir? Baxın, bax bu z artiklı. Bu z artiklı sizə kömək edəcək ki, xəbəri tək mi götürəsiz, cəm mi götürəsiz. Məsələn, bir ismin qarşısında, məsələn, mən deyirəm ki, the writer and painter has come. The writer and painter. Görəsə bir dənə writerin qarşısına artikl qoydum, painter-da artikl qoymadım ki, xeyr. Deməli bu adam həm yazıçıdır, baxın bir dənə. Həm yazıçıdır, həm rəssamdır. Nədən bildim ki, eyni insandır, həm yazıcı, həm də rəssamdır. Bu iki xüsusiyyəti, iki bacarığı özündə əks etdirir. Bunu mən necə bilə bildim? Çünki mən artiklı birinin qarşısına qoymuşam. Artiklı birinin qarşısına qoyması onu ifadə edir ki, bu bu şəxs eyni şəxsdir. Ona görə də mən xəbərimi tək qoyuram. Amma ki, baxın, amma ki hər birinin qarşısına yenə ayrı-ayrılıqda qoyuramsa, deməli yazıcı ayrıdır, rəssam da ayrıdır. Bu situasiyada isə iki nəfərdən söhbət getdiyi üçün xəbərcəm olacaqdır. Gördünüz? Yenə artikl bizə necə kömək oldu. Birinin qarşısında artikl qoyursunuzsa, deməli yazıcı da, rəssam da elə bir insandır və o gəlib xəbər tək ayrı-ayrılıqda artikl qoyursunuzsa, deməli yazıçı ayrıdır, rəssam ayrıdır. Ayrı-ayrı şəxslərdir, xəbərim də cəm olacaqdır. Aha. İndi gəldik nəyə? Cümlədə more than one. Cümlədə görə bilərsiniz, more than one. xüsusilə də MHM-in testlərində var. Deməli cümlədə more than one olan yerlərdə xəbər və yoxdakı mübtəda necə təyin ediləcəkdir? Cümlədə more than varsa more than one tək isim tək isim gələcəkdi xəbərim də tək olacaqdı more than one olan yerdə tək isim xəbər tək aha more than one tək isim xəbər tək baxın more than one student has tried to cheat on the exam and more than one dedik ki xəbər tək, isim tək olacaq mı? Bəli. Bax, mən isim burada tək gəldi. Student. Xəbərin necə olacaq idi? Tək. Deməli, biz more than one-ı hər də görürüksə, more than one hər də görürüksə, tək isim götürəcək, xəbər də tək olacaqdır. Tək isim və tə xəbər tək formada gələcəkdi. Aha. Deməli, burada isə bəzi ifadələr əksini tapıb burada hansı olacaqdır? Məsələn, bəzi cümlələrdə belə ifadələr rast gəldik fadələ bizi düşünməyə sövq edir ki, məsələn mən görürəm ki, inadic show, include və yaxud else service not decides with xüsusiyyətdə biz yənsəmə, on quest. Bəzən düşünürsüz ki, burada biz gəlsək, ilə ilə əlaqə çıxış eləyə, qada, həmdəki qat. Cümlələdə bilmədik zəbur əziz says in addition to it kimi kombinə bayıq sadəki həmin ifadələrdən əvvəlki ismə baxın bax o ifadələr gələcəkdir mütləq cümlədə gələcək bəzən vergüllə ayrılacaqdır bəzən heç vergül olmayacaq bu ifadəyə bunları rast gələn zaman bir əvvələ məsələn Mən burada görürəm və bayaq çəkdim, sənə çəkəcəm. Məsələn, mən deyə bu mən. Bu məndən sonra gəlibdir. Məndən sonra gəlib biz gəlmişik. Bu yuxarıda deyək biz gələrəm ondan əvvəlki sözə baxın. Biz gələndən əvvəl. İmle buraya baxacaq. Devoman bu vurduqdan, nə edib? Ekdədi. O zaman müəllim xəbərin ekdə olacaqdı. Niyə? Çünki bu yuxarıdakı ifadələrə daxildir. Və ya not dedik ki, yuxarıda bu hissədə biz ikinci tərəkdəyə baxın, hissəyə baxın.

Əh. Əsel. Allahum yarətmə. Okay, gəlin bir yerdə, bir yerdə deyək. Yenidən bir də deyək. Ha, yenə də gəlmək. Ə, deməli bu internet probleminə görə üzrlü hesab edir, edirəm. Düzəltdi, düzələcəkdir. Bəli, düzələcəkdir. Düzələcəkdir artıq. Aha. Yəni gəlin gəzəndə Wi-Fi-dən azver. Bizə də hər şey çox qaç elirəm. Sıkı gəldik, yəni problem yaradır, səs dolur, donur, hər şey elirəm. Hər hansı ismailiklər göndərməyək ki, səs kötü dolmasın. Aha. Siznə tələbə xahiş edirəm göndərmiyə ismaylikləri. Aha. Düzəlmədisə yenidən qoşulaq. Düzəldi, psiot düzəldi. Əla, çox gözəl. Aha. <laughs> okay. Bizə xahiş edirəm sizdən Evdə hər kəsə, hər kəsə internet bağlanılıb, bağlanılıbdı. Yəni düzəlməlidir. Hər kəs interneti bağlayıbdı bu dəqiqə. Bir dəyənə mən istifadə eləyirəm. Mütləq ki düzələcəkdir. Bir cə də nə xahiş eləyirəm sizdən. Çox xahiş eləyirəm. Smaylik atmıyaq. Gəl sət düzəlsin. Müəllimlərimizin, qoşlan müəllimlərimiz var. Aha, xahiş eləyirəm atmayın. Çox xahiş, atmayın. OK, düzəldi. Əla. Getdik. Getdik və getdik. Deməli bir daha həmin hissəni təkrarlayıram. Ağar cümlədə dir ki, əgər cümlədə baxın, bu ifadələri görəcəksinizsə, cümlədə bu ifadələr bizim qarşımıza çıxacaqdır. Xəbəri necə təyin edəcək bu ifadələr olan yerdə? Əgər cümlədə not, besides, e, accompanied by, in addition to, include kimi ifadələr cümlədə sizə rast gələ bilər. Aha, bu zaman xəbəri bu ifadələr istifadə, yəni bu ifadələrdən qabağa baxaraq təyin edəcəksiniz. Məsələn, Ə, mən deyə bilərəm cümlədə the woman with her children. Burda with gəlibdir. With viz gəlibsə with-dən əvvələ görə xəbərimi təyin edəcəyəm. Tək olduğuna görə xəbərim tək gələcəkdi. Və ya yuxarıda göstərilən not. Burda da not gəlibdir. Not is sözü var idi burada. Burda da not gəlibdir. Deməli, indi mən xəbəri notdan əvvələ baxaraq Notdan əvvələ baxaraq təyin edəcəyəm. Notdan əvvəl nədir? Cəmdir. Cəm isə xəbərim cəm olacaq. Bir daha üstündən keçirəm. Bu ifadələri harda görsəsiz, bu ifadələri harda görsəsiz, xəbər ondan əvvəlki ismə görə təyin olunacaqdır. Aha. İndi gəldik əsas məsələlərdən birinə. Ümid eləyirəm ki, düzəlib. Burada müəllimlərimiz yazıb düzəlibdi. Ümid eləyirəm düzəlib. Olmasa sonradan izləyəndə artıq rahat İzə biləcəksiz, narahat olmayın. Aha. Yaxşı. OK, getdik. Düzəlib, əla. İndi geldik nəyə? Əgər cümlədə, ə, əgər mübtəda da ölçü, zaman, məsafə, pul, faiz, kəsr ifadədən sözlərlə ifadə olunarsa. Məsələn, cümlədə görürsüz ki, mübtəda da ifadə olunub ölçü, zaman, məsafə, pul, faiz ifadədən sözlərlə. Bu zaman xəbəri necə götürəcək? Mütləq ki, ölçü, zaman, məsafə ifadə edən sözlər varsa, xəbər hər zaman təkliyə doğru gedəcəkdir. Yəni biz xəbəri cəm götürə bilməyəcəyik. Məsələn, two hours desəm, 10 dollars desəm, 5 miles desəm, bu situasiyada qətiyən biz xəbəri cəm götürə bilmərik. Bəzən düşünürsüz ki, bəs orada ismin sonunda s var. Bəli, ismin sonunda s ola bilər. Əsas ümumi mənaya baxın. 5 miles və ya 2 hours nə ifadə edir? Ə e, diyək ki, 5 miles, məsafə, 2 hours zaman, 10 dollars pull. Bunlar pul, məsafə, zaman ifadə edirmi? Bəli. Onların sonunda s görsəniz belə mütləq ki, xəbəri tək götürəcəksiniz. Məsələn, 2 hours isn't enough for this work. 2 hours. Sonunda s var olsun. E, amma xəbərimiz təkdir. Niyə təkdir? Çünki əvvəl 2 hours nəyi ifadə edibdi? Deməli 2 hours pull ifadə edibdir. Üzr istəyirəm 2 hours 2 saat e, zaman ifadə edib. Ona görə xəbərimiz tək olacaqdır. Və ya ikinci hissədə 10 dollars 10 dollar hissəsində görürük s var, amma yenə xəbəri tək götürəcək. Niyə xəbərini tək götürəcək? Bilirsiniz nəyə görə? Çünki 10 dollars e, pull ifadə eləyir. Pullu ifadə edənlər, ölçü, zaman, məsafə ifadə edilən sözlər, sonu s ilə bitsə belə xəbərləri hər zaman və hər zaman təkdə olacaqdır. Aha. İndi gəldik nəyə? Burada da maraqlı bir ifadələr var. Normalda deyirik ki, ölçü, zaman, məsafə ifadə edən sözlərin xəbərləri tək olacaqdır. Bəzən isə bu ölçü, məsafə, zaman ifadədən sözləri, xüsusilə də xüsusilə də kəsr sayları oflarla birləşə bilər. Kəsr sayları cümlədə oflarla birləşə bilər. Məsələn deyə bilərəm ki, burada görürük ki, say gəlibdir. Deyəcəksiniz ki, cümlədə yuxarıda deyirsiz ki, say gəlir, say gəlirsə xəbəri tək götürəcək. Bəli, mən yuxarıda dedim ki, mübtəda funksiyasında çıxış eləyərsə xəbəri tək götürəcəksiniz. Amma bundan sonra of gələcəksə, artıq o sözü ona diqqət etmək lazımdır. Deməli, tək halda gələndə xəbəri tək olur. Amma kəsrləyə saylarla birləşən zaman isə of-dan sonra əsasən xəbəri təyin edəcək. Deməli, Ofdan sonra əsasən tə, baxıram mən. Ofdan sonra nə gəl? Cəm sim gəlir. Cəm sim gəlibsə, o zaman xəbərin cəm olacaq. Deməli, bir daha üstündən keçirəm. Yuxarıda ifadə olunan sözlərdə ölçü, zaman, məsafə, pul, faiz ifadə edən sözlər. Sonu s ilə bitsə belə xəbər tək də olacaqdır. Amma bu sözlər ofla birləşərsə, əgər ofu görürsünüzsə, ofdan sonrakı hissəyə görə xəbəri təyin edəcəksiniz. Ofdan sonraki hissəyə görə xəbəri təyin edəcəksiniz. Məsələn baxıram. 1/3 gəlibdir. Ofdan sonra, baxacağam ofdan sonra ofdan sonra nə gəlib? Of the people. Cəm demi? O zaman xəbərin cəm olacaqdır. Are unemployed. 2-ci tərəfə baxıram. 1/3 yenə kəsir gəlib. Bəli. Of gəlibdir. Ofdan sonrayə baxacağam. 1 of the city. Tək demi? Bəli. O zaman is unemployed deyəcəyəm. Yəni ki Kəs ölçü, məsafə, zaman bildirən sözlər tək halda gələndə xəbər tək. Ofla birləşdirsə, ofdan sonrakı ismə görə artıq xəbərin təkmi yoxsa cəmmi olduğunu müəyyənləşdirəcəksiniz. Bir də ki, ən maraqlı məqamlardan biri bilirsiniz nədir? Burada maksimum dərəcədə xahiş edirəm diqqətli olun. Məsələn, barrel sözü iki mənalı da istifadə olunacaqdır. Barrel sözü bir ölçü mənasını ifadə edə bilər. Bir də ki, çərlək mənasında istifadə olunur. Bir ölçü mənası 2 çəlek mənası. Ölçü mənasında, təbii ki, ölçü mənasında nə ifadə edəcəkdir? ölçü mənasında gələcəksə xəbəri tək olacaqdır. Yox, çəllək mənasını ifadə edirsə, artıq orada isim olacaqdır və xəbər də cəm olacaqdır. Bəs sizə sual altında qalacaq ki, mən hardan bilim ki, bu çəllək mənasını ifadə edir, yoxsa ölçü vahididirmi? Barrel sözünü çəllək yoxsa ölçü vahidini müəyyənləşdirməyin ən yaxşı yolu nədən ibarətdir? Siz baxın, əgər onun qarşısında say görəcəksizsə, məsələn, 8 million. 8 million say görürəm. Say görəcəksizsə Demək, deməli ordakı barrel ölçü vahididir. Ordakı barrel ölçü vahididir. Ölçü vahidi desə tək gəlsə xəbəri tək. Ofla gəlirsə ölçü vahidi də axı. Ofdan sonrayə görə xəbərini təyin edirsiniz. Ofdan sonrayə görə o ilə görə də xəbər tək də olacaqdır. Barrel sözünün ölçü yoxsa çəllək mənasını ifadə etdiyini müəyyənləşdirməyin ən yaxşı yolu nədən ibarət olacaqdır? Əgər qarşısında say görəcəksinizsə Orda ölçü mənasını ifadə edəcəkdir. Barrel, barrels. Və bu zaman isə biz xəbəri təyin edən zaman ofdən sonrakı hissəyə baxacağıq. Yox, çəllək mənasını ifadə edəcəksə, çəllək mənasında haçan ifadə eləyə bilər. Qarşısına several qoya bilirəmsə, burada çəllək mənasını ifadə edəcəkdir. Several qoyuramsa çələk mənasını ifadə edəcəkdir. Say qoyuramsa ölçü vahidini ifadə edəcəkdir. Yuxarıda ölçü vahididir. Ölçü vahidi olan hissələrdə biz ofdan sonraya görə xəbəri təyin edirik. Yox, çələk mənasını ifadə edəcəksə elə bunun özü isimdir. Bunun özü isimdir. Bunun özü isimdir. Elə özü də isim olduğu üçün xəbərimi can formada verəcəyəm. Yəni çələk mənasını day ofdan sonraya baxmıram mən. Elə several barrelsdirsə xəbərim gəlib cəm olacaqdır. Bir daha üstündən keçirəm. E, səs qırılarlar, ola bilər ki, nəsə qalanlıqlı bir şey qalar. Dedik ki, əgər mübtəda ölçü, zaman, məsafə, pul, faiz, kəsir ifadə edirsə və bu sözlərin sonunda siz s görürsünüzdə cəmlənmə varsa, siz xəbər cəmə qaçmayın. Hər zaman tək olacaq. Çünki onlar ölçü bildirir. Onlar zaman bildirir, məsafə bildirir. Onların xəbərləri tək olacaq. Ancaq bu yuxarıdakı ifadələr ofla birləşərsə, ölçü, zaman, məsafə, psi, kəsr bildirən ifadələr ofla birləşəcəksə, ofdan sonrakı hissəyə görə xəbəri təyin edəcəksiniz. Ofdan sonrakı hissə cəmdirsə xəbər cəm, təkdirsə xəbər tək olacaq. E, Barrel sözü bir mənası ölçü vahidi, bir mənası çələk. Qarşısında say gələcəksə, ölçü vahidi Yo qarşısında several sözünə qoyacağıqsa, bu zaman çəllək mənasını ifadə edəcəkdir. Öz həqiqi mənasını qoruyub saxlayırsa, xəbərcəm. Ölçü vahidi ifadə eləyirsə, ofdan sonrayə görə xəbəri təyin edirəm. Ofdan sonra oil tək olduğu üçün və mən xəbəri tək formada götürəcəyəm. Aha, əla. Bura qədər ümid edirəm ki, problem yoxdur, heç bir problem yoxdur. Say qoymayacaq. Say qoyanda ölçü mənasını ifadə eləyir. Aha, davam eləyək. Eee, davam edək, davam edək nə ilə? İndi gəldik ən maraqlı ifadələrdən birinə. The number of, e, bir də a number of var. İndi the number of-da baxacağıq, bir də a number of. A number of bir azdan olacaqdı. Hələ the number of-dur. Baxın. Harda qarşınıza çıxsa the number of. The number of e, kəmiyyət ifadə eləmir. The number of özü bir isimdir, noundur. Tərcüməsi isə sayı, yəni bir şeyin sayı deməkdir. The number of sayı mənasını ifadə edəcəkdir. Gördünüz? sayı. Özündən sonra cəm istifadə olacaqdır. Özündən sonra cəm istifadə olacaq. Amma xəbər hər zaman tək də olacaq. Niyə? Çünki o orada çox demir axı. Bir şeyin sayı deyir. Necə deyim, insanların sayı deyəndə e, mən necə gətirəm xəbəri ar qoyum? Tək qoyuram da. Xəbər tək olmalıdır və mütləq ki sonda sayı ifadə edən bir söz olmalıdır. The number of gəlirsə bir daha qeyd edirəm. The number of olan ifadələrdə, the number of olan ifadədə isim cəm olacaqdır. Amma xəbər hər zaman tək olacaqdır. Niyə tək olacaq? Çünki sayı deməkdir, çox demək deyil. Say yə isimdir, sayı. Və mütləq sonda sayı ifadə edən bir söz olmalıdır. İndi nə demək istəyirəm, burada sizə deyəcəyəm. Baxın indi The number of people. Nə dedik? Dedi ki, the number özünə sonra cəm isim alırmı? Baxın, aldı. The number of people. Bu araya budaq cümlə girib. Siz bu budaq cümləni görməzdən gəlin. Bu budaq cümləni görməzdən gəlin. Xəbərə baxın. The number of people is 13. İnsanların sayı 13-dür. Nə dedik? The number of insanların sayını ifadə edəcək xəbər təkdə gələcək, sonunda sayı ifadədən bir söz olacaqdır. Bu da sizə ən bariz nümunəsi. Is certain. Xəbər tək, sonda sayı ifadədən söz. The number of bir şeyin sayı mənasını ifadə edəcəkdi. Amma əmməsi var. Yenə bir əmma var. Amma deməli the other half of. Bunu keçən evə müzakirə qrupumuza bir müəllimimiz göndərmişdi. The other half of olan yerdə, the other half of olan yerdə bu da eyni qaydadır. İsim cəm, xəbər tək. İsim, cəm, xəbər, tək olacaqdı. Çünki qarşısında nə gəlibdi? The other. Buna görə biz xəbəri tək götürük. İsmi cəm götürəcək. The, uh, the other half of this Google was crashed. Gördünüz, cəm götürdüm mən. Xəbərim burada gül kimi cəm gəlibdi. Baxın, cəm. Görürsüz, fikirləyirsiniz niyə belə oldu? Hə, baxın, cəm ismim gəlib. Nə dedik? The other half of Cəm isim gətirəcilikdə, amma the number kimidə xəbəri mütləq ki tək görəcək. Harda the other halfı gördüsə siz, gətirin cəm isim qoyun, amma xəbəri təkdə götürün. Mm -hmm. Davam edək, davam edək nəyə? İndi gəldik bir dənə maraqlı məqamlardan birinə. Əgər cümlədə biz əvəzliklə görəriksə, hansı əvəzliklər? Məsələn, iç əvəzlik. Biz əvəzliyi keçməmişik, hə, hələ. Eh, deməli, əqrəmidən sonra əvəzliyi keçərik. Sonra da sayla davam edərik. Aha, deməli, bizim əvəzliklərimiz var. Məsələn, iç. İç. İç həm də həm sifət əvəzliyidir. Bu nə deməkdir? Yəni həm ismin qarşısında gəlir, iç qız, hər hər qız. Ha, iç qız, hə, hər qız. İç sifət əvəzliyi kimdə çıxış edə bilər? Yəni ismin qarşısına gəlir. İsmin qarşısında gələn əvəzliklərin digər adı sifət əvəzi, adjective ə e, yəni sifət əvəzlikləri adlanacaqdır. Amma ki, e, iç həm də əvəzliyin özüdür. Yəni tək mibtada funksiyasında çıxış eləyə bilir. İsimlə də birləşib çıxış eləyə bilir iki funksiyanı özündə daşıyacaqdır. İndi əsas məsələmiz nədən ibarətdir? Cümlədə iki görə bilərsiz. Aizəri görə bilərsiz, nazəri görə bilərsiz, a nazırı görə bilərsiz, eninin törəmələrini, evrin törəmələrini, no one, nobody. Bunları görə bilərsiz cümlədə. Yadınıza, yadımıza, yadımıza saxlayacağıq ki, bunların hər birinin xəbəri tək olacaqdır. İçdir, azədi, nazədi törəmələrdir. Bunların hər birinin xəbəri mütləq ki, cümlədə tək olacaqdır. Baxın, everyone deyəcəyəm cümlədə. Everyone törəmədi mi? Bəli. Xəbər nə olacaqdır? Tək. Everyone has done the work. Getdi. Somebody törəmədi mi? Bəli. Xəbər nə olacaqdır? Tək. Somebody has left her purse. Aha. Deməli, tamam etək. İndi nə edək? ə it bax indi bayaq dediyim sözə gəldim ha. Bayaq dediyim söz nə idi? Dedin ki, iç necə əvəzlikdir. Bax, laq da yerinə oturur da, iç necə əvəzlikdir? İç. Həm sifət əvəzliyiydi, ismin qarşısında gələcəkdi, həm də ki, özü tək formada istifadə oluna bilər. Bəzi cümlələrdə bax, sizi qarşınıza çıxacaq ki, iç mübtədadan sonra gəlir. Məsələn, iç gəlib burada durubdur. Bunu görə bilərsiz. Və ya burada durmur, gəlir, burada durur. Bunu da görə bilərsiz. Hər hər biləni görə bilərsiz siz. Aha, hər birini siz cümlədə görə bilərsiz. Aha. İndi gəlin əsas məsələyə baxaq. These students each wear. İki orada qoymuram, çevirirəm bu tərəfə qoyuram. These students wear each deyəcəyəm cümlədə. Baxın. wear each deyəcəyəm cümlədə. Hər bir halda each sözü mübtədadan sonra gəlirsə və ya xəbərdən, yəni ə və ilə given with given arasında gəlirsə. Deməli, bu situasiyada, situasiyada bunun mübtədadaya heç bir təsiri yoxdur. Bu sadəcə olaraq mübtədanın mənasını daha da gücləndirəcəkdir. Siz students, yəni ism dən sonra 2 görə bilərsiniz və ya xəbərin yanında to be dən sonra 2 görə bilərsiniz. Bunun hamısının xəbərə heç bir təsiri yoxdur. Sadəcə olaraq cümlədə onun mənasını daha da gücləndirmək üçün istifadə olunacaqdır. Bu qədər. İndi gəldik bosa, qəlim bosa da baxaq. Biz bilirik ki, bos istər oxu işlənsin, istər bos özü tək işlənsin, həm də ki, oldu postu bu iki əvəzliyin e, necə xüsusiyyəti var? Baxın, bos ol hər ikisi necə istifadə oluna bilər? Bir başa isimlə gələ bilər. Bos, bos soldiers. Bos soldiers tək. Veyə bos ol da deyə bilərik. All brothers oldan boş birbaşa isimlərə qoşula bilər. All browsers, all e, browsers, all the browsers, all of the browsers. Most browsers, most the browsers, most of the browsers. Yəni bunların hamısını biz deyə bilərik rahatçılıqla isimlə ifadə oluna bilər. Birbaşa da gələ bilər. Z-də götürə bilər. Of, of götürüb e, isimlə götürə bilər. Bircə diqqətli olan məqam nədən ibarət olacaqdır. Bunu ə, daha dəqiq keçəcəyik biz postu bir də oldu. Off götürürsə mütləq off-dan sonra biz ismin qarşısına hər hansı bir ditömünə qoymalıyıq. Yəni all of the brothers deyicək. All of brother yox, all of the brothers. Çünki ordakı off kənardan gəlir, birləşmənin özündə deyil olun özündəki of deyil kənardan gəlir. Və siz hansı birləşmədə ofu kənardan gətirirsizsə, meyni ofdur, match ofdur, mütləq ki ofdan sonra bir də tömlə istifadə eləyin. Bu artikl ola bilər, də ola bilər, işarəvəzliklər də ola bilər, yiyəlik əvəzlikləri də ola bilər, hansı ki yiyəlik, yəni aslı yeyilik əvəzlikləri ola bilər. Fərqi yoxdur. Mütləq bir şey istifadə edin. Çünki ordakı of kənardan gəlir. Aha. İndi gəldik əsas məsələlərdən birinə. Bos olan yerdə xəbər hər zaman cəm olacaqdır. Bos of my brothers now the address Bosjon and his brother have come. Yəni siz bosu harda görürsünüzsə, bos ofdan ola bilər, and ola bilər. Fərqi yoxdur. Bosu gördüyünüz vəziyyətlərdə siz hər zaman xəbəri cəm götürəcəksiniz. Yəni hər zaman xəbər cəm olacaqdır. Olda belə bir şey yoxdur. Məsələn, o, biz salımlı məsimlərdən istifadə edirik, xəbərini tək götürük. Amma bu cümlə yerlərdə xəbər hər zaman cəm də olacaqdır. Bir də ki, cümlə ze ya here we were ilə başlaya bilər. Bu zaman isə uzlaşma özünə ən yaxın isimdə təşkil olacaqdır. Yəni cümlə ze ya ilə başladı, here ilə başladı və ya we ilə başladı. Bu zaman özünə ən yaxın olan isim cəmdirsə, xəbər cəm, təkdirsə xəbər tək olacaqdır. Cümlə zəyə ilə başlayıb və mən görürəm ki burada there are two reasons for this. Two reasons deyəndə xəbərimcə. There is no reason for this. Təkdir, xəbər tək. Deməli, bu ifadələrdə there is və are here özünə ən yaxın duran isim təkdirsə, ondan sonra 10 dənə, 20 dənə isim gəlsin, fərqi yoxdur. Birinci duran isim tək isimdirsə, xəbər tək, bitdi. Vergi qoyun istəyirsiniz, ondan isim yazın heç bir əlaqəsi yoxdur. Birinci isim tək olduğu halda tək, cəm isə xəbər cəm bu formada təyin olunacaq. İndi deyincə görə hər hansı bir problem yoxdur ki. Hər hansı bir problem yoxdur ki. <laughs> Əla, hə yaxşı gedir. Hər hansı bir problem yoxdur. Belə davam eləyək. İnternet hər hansı bir mənfi təsirini göstərməmiş. Eee, deməli geldik nəyə? Geldik nəyə? <laughs> gəldik burada nəyə baxacağıq. Aha. Eee biz görürük ki, cümlədə every biz bilirik ki, every içdir. O olan hissədə xəbər mütləq ki tək olacaqdır. Every man, every cat deyirəmsə, iç kət deyirəmsə, xəbər mütləq ki tək olacaq. Amma bəzən görürük ki, every-dən sonra neçə dənə isim gəlibdir. Baxın, every-dən sonra mən, bu, man, woman, child neçə dənə dalbadal isim qoyacaqdır. Aha. Neçə dənə dalbadal isim qoyacaqdır every man, every woman, every child. Bir neçə isim. Fərqi yoxdur. Everydən sonra neçə dənə isim gəlir gəlsin, xəbər hər zaman tək də olacaqdır. Everydən sonra 10 dənə də isim qoysaz fərqi yoxdur. Xəbəri hər zaman tək götürəcəksiniz. Eyni qayda içə də aiddir. İçdən sonra neçə dənə isim gətirsiniz gətirin. İçin xəbəri hər zaman tək olacaq. Everynin xəbəri hər zaman tək olacaq. Hətta və hətta siz cümlədə ənt gətirib hər birinə ayrı-ayrılıqda iç qoya bilərsiniz. Yenə də e, dəyişməyəcək heçnə. Each cat and each dog has its own toy. Yenə də fərqi yoxdur. Xəbər yenə də tək formada çıxış edəcək. Everyni iki halda görürsüz də. Hər bir ismin qarşısında ayrı-ayrılıqda qoyulsa belə xəbər hər zaman tək olacaq. Bu qədər basit bir qayda. Yəni everydən sonra 3 dənə ismin, 3 nəfərliyi ifadədən bir isimlər var. Mən gedim xəbəri cəm qoyum. Xeyr. Everyn Ondan isim gəlsə də xəbər tək. Ayıra-ayıra isimlərin qarşısında iç qoyub ənsə bağlanıb qaçım xəbəri, cəm götürüm, xeyr, iç olan yerdə ayrı-ayıra qoyulsa belə xəbər hər zaman tək olacaqdır. Aha. Belə hər zaman tək olacaqdır. İndi gəldik bilirsiniz nəyə? Gəldik nəyə? Baxın, cümlədə sam gələ bilər, en, nan, all, more, enough, most əvəzlikləri gələ bilər. İndi nə edəcəyik? Bunlarda bunlar ofla da birləşəcəkdir. Some of, no of, none of. Ən maraqlı məqam bilirsiniz nədir? Some of olsun, all of olsun, more of olsun, none of olsun. Bunlardan sonra of gələndə siz bayaq nə dedik? Didiyə kəsr sayıları necə idi? Kəsr sayıları zaman ifadədən sözlər, kəsr sayıları ölçü məsafə bildirənlər tək gələndə xəbər tək olur. Ofla gəlirsə, ofdan sonrayə görə xəbəri təyin edirsiniz. Baxın, yenə eyni şey. Bunlar da ona aiddir. Some the in and da oldu. Of gəlirsə, ofdan sonrayə görə təyin edəcəksiniz xəbəri. Yəni ofdan sonra cəmdirsə xəbərim cəm. Təkdirsə xəbərim tək olacaqdır. <laughs> Baxın, some of the apple. Some of the apple pie was eaten. Some of the apple pie. Mən samdan sonra baxıram. Samdan sonrayə baxıram, of. Ofdan sonra nə gəl? Təkdir. Xəbərim nədir? Tək. Yaxşı, bəs mən cəm qoysam necə? Cəm də qoya bilərsiz, problem yoxdur. Some of the copy books. Bəli, cəm dəmi, bəli, xəbərimcə. Deməli, samdan sonra of gəlib, tək isim gəldisə xəbər tək, yan samə aid deyil ha, bu burdakı qaydalara da aiddir. Sam olsun, en olsun, nan olsun, all more in enough, fərqi yoxdur. Hansı olursa olsun. Ofdan sonra yenə baxacaqsınız. Təkdirsə xəbər tək. Cəmdirsə, o zaman gətirib xəbəri cəm formada qoyacaqsınız bu da sizə ən rahat, ən e, əsaslı nümunələr. Some of the pineapple was eaten. Oftən sonra tək olduğu üçün xəbər tək. Some of the copy books often sonra cəm olduğu üçün xəbər cəm. Bu formada istifadə olunacaqdır. Aha. Getdik. Eee indi gəldik nəyə? İndi gəldik nəyə? Bax bu da çox maraqlı bir məqamdır. Buna da diqqət edin. Deməli siz cümlədə görə bilərsiz nə? cümlə tərkibində mütləq görəcəksiniz çünki testlər bu ifadələrlə zəngində. Aha, məsələn görürəm ki one of those who were the only one of those who. Bəzən düşünəcək ki, yaxşı mən bu ifadəni qoydum da, mən bunun xəbərini nəyə əsasən götürəcəyəm? Məsələn deyirəm ki he is one of the men. Okay, bura qədər gətirdim mən bunu. Bura qədər gətirdim. Bax bura qədər mən bunu gətirdim. Burda bu xəbəri mən dazmı qoyum yoxsa dumu qoyum? Düşünərik də indi ki, mən bunu necə qoymalıyam? Deməli necə olacaqdır? One of those ifadəsində. One of those ifadəsində. One of those gəlirsə, yəni burda one gəlirsə, qabaqda one gəlirsə, xəbər cəm olacaqdır. Qabaqda one gəlirsə, xəbər cəm olacaqdır. He is one of the men who did the work. Bu bilirsiniz nədir? Niyə cəm qoyduq? Qabaqda van gəlirsə xəbərcəm olacaqdır. Düşünün ki, işi icra edən bir neçə adam var. Onlardan biri də condur. Van of mənanı ifadə edir. Ona görə xəbərcəm olur. Bir neçə adam işi icra eləyir. Onlardan biri də condur. Baxın, bu bu mənanı ifadə edəcəkdir. Vanın gəlməyi. Van gəlirsə xəbərcəm. Bir neçə adam icra eləyir. Onlardan biri də condur amma Z10-u qoyduqsa iş dəyişdi. Z10-lu olan yerdə artıq xəbəri to do dinəyəcəksiz, daz deyəcəksiz. Artıq xəbər burada daz olacaqdır. Baxın, burada daz olacaqdır. Niyə? İşi icra edən bir nəfər var, o da keçondur. He is the only one of those of for example, he is the only one of the men o yeganə adamdır ki, who does the work, işi icra edir. Olan qalan, əlimizdə olan bir nəfər odur. Ondan başqa heç kim bu işi bilmir. Yəni bu onu ifadə edəcəkdir. The only gələcəksə, does? Yox. Eh, the only yox. Sadəcə ox one-ı görürsüzsə, one gələcəksə, o zaman xəbər do, yəni can formatda qalacaqdır. Bu formatda istifadə olunacaqdır. İndi geldik nəyə? Ümid edirəm ki, bu hissə anlaşıqlı oldu. Ən əhəmiyyətli qaydalardan biridir. Ümid edirəm ki, anlaşıqlı oldu. Aha. İndi gəldik nəyə? Baxın, burada da maraqlı bir ifadə var. E, rest of the, rest of, rest of ifadəsi. Rest of the bir şeyin qalanını, yarısını bildirmək üçün istifadə olunacaqdır. Rest of the bir şeyin qalanını, yarısını ifadə etmək üçün istifadə olunan bir birləşmədir. The rest of se özündən sonra cəm isim və ya sayılmayan isim ala bilər amma rest of se heç vaxt özündən sonra tək isim almır. Niyə? Çünki biz deyirik ya orada bir şeyin qalanı, yarısı. Yəni bir çoxluğu ifadə edən bir şey olmalıdı ki, mən deyim ki, qalanı bu oldu. Düzdür, düzdür də. O zaman rest of özündən sonra ya sayılmayan isim götürəcəkdi, ya da ki, cəm isim götürəcəkdi, amma tək götürməyəcəkdi. Xəbərsə necə olacaqdı? Təbii ki, sayılan cəm isimdən söhbət gedirsə, xəbər cəm, sayılmayan isimdən söhbət gedirsə, xəbər tək olacaqdır. Aha, baxın. One olanda xəbər cəm olacaq, the only one olanda xəbər tək olacaqdır. Rest of burada nə gətiribdi? The rest of. Baxın. The rest of our time sayılmır mı? Bəli, xəbər nə olacaqdı? was. The rest of our times was spent sleeping gördüz the rest of the time will spend sleeping rest ofdan sonra nə gəldi tək sayın ensim xəbər necə oldu tək yaxşı cəm qoya bilərmi bilərəm mi ürək rahatlığı ilə cəm də qoya bilərsiz lap belə ürəyiniz rahat olsun heç bir yanlışlıq yoxdur the rest of the students şagirdlərin yarısı cəm demi bəli don't want to attend these courses nə dedik cəm gördüz bu ifadə necə yerinə oturdu. Deməli, rest ofdan sonra Aha. Ə rest ofdan sonra, rest ofdan sonra, rest of-set yerəmsə, tək isim gələcəksə, xəbər tək, cəm isim gələcəksə, xəbər cəm olacaqdı. Amma heç vaxt özündən sonra tək isim götürmür bu formatda istifadə olunur. İndi amma ki bir məqam var ara bu Restovun qarşısında biz də gələ bilərik. Bəli, qabağınıza çıxa bilər. Biz də Restovda deyə bilərik. Baxın, sadəcə Rest gələcəksə özündən sonraki ismə baxaraq xəbər təyin edəcəksiniz. Amma with the rest of gələcəksə o zaman o zaman həm özündən əvvələ baxırsınız, həm də sonraya baxırsınız. Sadəcə Rest of gələcəksə, Rest of gələcəksə özündən sonrakı ismə görə xəbər təyin edəcəksiniz. Amma with the rest of olan da həm sağı sayılır, həm solu sayılır. Ona görə də xəbər cəm olacaqdır. With olan yerdə, with the rest olan yerdə xəbər cəm olacaqdır. Məsələn, the headmaster of the rest of staff, staff were having. Baxın, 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 bu ən gözəl nümunə. The headmaster bu tərəfdə sayıldı, with the rest of the staff. Staff, gördün? Gördün? Uh, were having a heated discussion. İki tərəfdə sayıldı mı? Bəli. Xəbər nə olacaqdı? Deməli, with the rest of-ulanda həm sağ sayılıb, həm sol sayıldığına görə xəbər hər zaman cəm olacaq. Rest of-dan sonra isə tək isim gələcəyi sayılmayan isim gələcəksə xəbər tək, sayılan isim gələcəksə xəbər cəm olacaq. Sayılmayan, əm, sayılmayan isim gələcəksə xəbər tək, sayılan isim gələcəksə xəbər cəm olacaq. Amma heç vaxt özündən sonra rest of-sə birləşməsi tək isim, tək isim götürə bilməyəcəkdir. Birdə ki, bir məqam var, bu ifadə müəllimləri çox çaşdırır. Əziz müəllimlər, bizim müzakirə qrupumuzda da keçəlifə bu sual müzakirə olunurdu. Baxın, many e birləşməsi var. Many e və ya həm də agreement many ola bilər. Bu kimi birləşmələr var və ya çox nadir hallarda istifadə olunan me many birləşməsi, amma çox nadir hallarda istifadə olunur. Bizim time kitabımızda da agreement bölməsində bu əks olunubdur. Deməli Meni e birləşməsindən sonra tək isim gələcəkdi. Meni e tək isim tək xəbər. Meni e. Meni e tək isim tək xəbər. Meni yer. Meni yer. Tək isim tək xəbər götürsədə, baxın, meni yer. Meni e tək isim tək xəbər götürür. Meni e yer tək isim götürsədə verdiyi məna meni yer sı eyni şeyə bərabərdir. Baxın, eyni şeydir. Bunlar eyni şeydir many a year və many years eyni mənanı ifadə edəcəkdir. Sadəcə oq struktur sizi çaşdırır. Strukturda necə olacaqdır? Many-dən sonra article görürsünüzsə, many-dən sonra görürsünüzsə tək isim, many-dən əvvəl article görürsünüzsə cəm isim. Bir daha qeyd edirəm. Many-dən sonra article görürsünüzsə tək isim, many-dən əvvəl görəcəksinizsə O zaman isim cəm olacaqdır. Amma struktura baxın, görsüz necədir? Eyni şeydir. Many eye və ya many eyes. Məna cəhətdən eynidir. Sadəcə olaraq quruluş quruluş bizi bir az çaşdırır, amma əminəm ki, e videonu izləyəndən sonra siz də daha rahat gələcəksiniz, ümid eləyirəm buna. Burda da asandır. Men kind, humanity, universe olan sözlərin xəbərləri təqib olacaqdır. Aha, indi gəldik nəyə? Bax bu da çox maraqlı ifadələrdən biridir. Yorulmamısız ki, əziz müəllimlər. Buyurun görək necəsiz? Yaxşısınız? <laughs> Yaxşısınız. Buyurun görək. Qaranlıq qalan bir şey yoxdur ki. Qaranlıq qalan heç bir şey yoxdur ki. Çox nadir hallarda istifadə olunan bir birləşmədir. Müəllimə çox nadir hallarda. Əsasən equate-dən istifadə olunur. Müzakirə qrupuna e, dərsdən dərhal sonra bütün müzakirə qruplarına qrupumuzun e, yəni müzakirə qrupumuzun linki göndəriləcəyi narahat olmayın. Bütün müzakirə qruplarımıza link göndəriləcək. Okay, bilirəm yorulmusunuz. Biraz da söhbət eləsəm çıxacaqsınız. Ona görə keçək dərsə. Aha. Getdik. Getdik, getdik. Nəyə baxacağıq indi? Deməli, e, mübtəda budaq cümlələri ola bilər mübtədadə budaq cümlələr ola bilər. Məsələn, mübtədadə budaq cümləsində xəbər hər zaman tək olacaqdır. Mübtədadə budaq cümləsində xəbər hər zaman tək olacaqdır. Baxın, cümlə "What"la başlayıbdır. Cümlə "What"la başlayıb ortaya xəbər gəlirsə, bu mənə ipucu verir ki, bu artıq mübtədadı budaq cümləsidir. What Tom says is entirely true. Tomun dedikləri tamamilə doğrudur. Nə doğrudur? komun dedikləri. Nə sual verə biliksə bu cümlədə mübtəda da budaq cümləsi olacaqdır. Cümlə votla başladı, ortaya da xəbər gəldi. Mübtəda da budaq cümləsi. Deməli, bu mübtəda da budaq cümləsinin xəbəri tək olacaqdır. Çünki sual verən zaman deyirik ki, nə, nə doğrudur? Nə? Göst nə sual verə biliksə, deməli bu üç konstruksiya bir vahidi ifadə edəcəkdir. Və ya cümlə ING ilə infinitivlə e, ING genotla başlayə bilər və ya elə infinitiv özü ilə başlayə bilər. Bu zamanda bir infinitiv və bir gerunt gələcəyisə, xəbər yenə də tək olacaq. İkidən olacaqsa, artıq cəmliyə doğru gedəcəkdir. Reading detective stories, detektiv hekayə detektiv hekayələri oxumaq is my favorite past time. Bir də gerunt gəlmiş cümlə ing ilə başlamır. Bir geruntmu, bəli, ortaya xəbər giribdir. Bir geruntdusa, o zaman xəbər tək olacaqdır. Bir infinitivdir xəbər tək olacaq. Cümlə ing ilə to ilə başlayıbsa, bir gerond, bir infinitiv gəlirsə xəbər tək olacaq. Cümlə with ilə və ya başlayıbsa və yaxud da mübtəda da budaq cümlələrində, ümumi mübtəda budaq cümlələrini deyirəm. Xəbər hər zaman da hər zaman təkdə olacaqdır. Deməli, indi gəldik nəyə? Amma 2 dənə olacaqsa, məsələn, doing exercise and following a low fat diet are necessary for one's health. Deməli, 2 dənə gəldimi? Bəli. Nədən bilirəm 2 dənə? Doing exercise, ikinci hərnə following a low fat diet. 2 dənəsi istifadə olundumu? Bəli. O zaman xəbərcəm olacaq. 2 dənə olursa xəbərcəm, 1 dənə olursa xəbər təki olacaqdır. Amma 1 dənə bu ifadəyə baxın. Or bağlayıcısına bağlanıbdır. Burda isə xəbəri tək veribdi. Baxın, biz dediyox ki, oradan sonra bəs, bayaq dedi ki, oradan sonra e, cəm isim gələcəksə xəbər cəm olacaqdı. Burada sizcə niyə xəbəri tək verib? Bir də nə baxın zəhmət olmasa. Bu ikinci ifadədə sizcə burada niyə xəbəri tək veribdi? Və oradan sonra görə xəbəri təyin eləyirdi. Niyə burada xəbər təkdir? Kart, sumda s var. Niyə görə burada xəbəri tək verirsizcə? Gəlin baxaq. Gəlin baxaq görək niyə. Siz də bax burada dedi axı ki, oradan sonra cəmdirsə xəbər cəm olacaqdır. Burada card sözü də sonunda da s var hətta. <laughs> bəli, təbii ki. Oynadı olduğu üçün playing cards, oyun adı da, e, oyun adları təbii ki sona s ilə bitən oyun adları, sonu s ilə bitən birinci genoddur. Bəli, birinci genoddur. Onu ifadə edim birinci genotda, ikinci isə, e, yəni genot olmasa belə, orada ayınca olmasa belə. Bu tək gəlsə belə kart oynadıdı. Oyun adı olan yerdə də sona estə bitsə belə xəbərimiz tək olacaqdı. Burda isə sadəcə o ceyrotlu birləşmənin tərkibindədir. Burda isə təbii ki, oradan sonra yenə genot gəlibsə, bir genot gəlibsə xəbər tək olacaqdı. Bu qədər bu qədər bəsdir. Aha. Geldik nəyə? Minority majority. Minority, majority, azlıq və ya çoxluq minority majority. Minority majority e, həm tək götürülə bilər, həm də ki cəm götürülə bilər. Həm tək götürülə bilər, həm də ki xəbər cəm götürülə bilər. Amma ki əmması var. E, əksər hallarda təkliyə üstünlük verəcək. Minority majority-də əksər hallarda tək gəlirsə, ofla birləşmirsə, xəbər təkliyə doğru gedəcəkdir. If minority is opposed, opposed to the new policy, Azlıq yeni siyasətə qarşı idi. Demə majority də deyə bilərik, izlə deyə bilərik. Yəni majority, minority tək halda gələndə əksər hallarda xəbər tək olur. Amma ofla birləşəcəksə, ofla birləşəcəksə ofdan sonraki ismə görə xəbəri təyin edirsiniz. Tək halda gəldi, xəbər tək, əksər hallarda tək götürülür. Ofla birləşəcəksə, ofdan sonraki ismə görə təyin edəcəksiniz. Baxın bir dənə bura Ə deməli, the minority of the delegates are opposed to the new policy. Gördünüz? Ondan sonra nə gəlibdi? Cəm isim gəlibdi. Deməli, o zaman mənim xəbərim cəm olacaqdı. Baxın. O zaman xəbərim cəm olacaqdı. Bir daha qeyd edirəm. Minority, majority 100% demir amma, çünki biz bir şey 100% deyə bilmirik. Hər dəfə bir istisnalar çıxır. Əksər hallarda deyəcəyəm. Minority, majority Əksər hallarda xəbəri tək götürür. Ofla birləşəcəksə, ofdan sonrakı ismə əsasən siz xəbəri təyin edəcəksiz. Ofdan sonra da cəm ism gəldiyinə görə xəbər cəm olacaqdır. Bir də ki, biz partitivlər keçdik ya. Partitivlər, məsələn, a pack of dogs, a pack of dogs baxın. Bu partitivlərdə də xəbər bu partitivə görə təyin ediləcəkdi. Yəni bu a pack ofa görə təyin ediləcəkdi xəbər. A pack of dogs deyirəmsə Yəni bu buna əsasən xəbəti Epakov dediyimə görə xəbər iz olacaq. Tu packs deseydim arolici idi. Yəni partitivlərdə e, xəbəri, əgər cümlədə partitiv gəlibsə, siz xəbəri partit və görə təyin edəcəksiz. Epakov dediyinə görə xəbər tək, qarşısında tu packs, re packs deseydə o zaman xəbər cəm olardı. Sonu s-də bitən dövlət adları, təşkilat adları, ölkə adları ola bilər. Bəli, onların da sona s ilə bitməsinə baxmırıq. Xəbər hər zaman və hər zaman tək olacaqdır. The United States is a mighty country və ya The United Nations was founded in 1945. Organization və ya da ki, dövlət adları ola bilər. Sonuna s ilə bitən təşkilat, ölkə adları bunların hər zaman xəbərləri tək olacaqdır. Bir də ki, isimləşmiş sifətlər var. Biz ismi haçan isimləşdirəcəyik? Biz ismi haçan isimləşdirəcəyik? Biz ismi haçan, biz ismi yox ha, biz sifəti haçan isimləşdirəcək, sifəti. E, deməli, biz sifəti haçan isimləşdirəcək, hədis dedim. Deməli, biz sifətin qarşısına z qoyaraq, sifətin qarşısına z qoyaraq, onu isimləşdirmiş oluruq. Məsələn, the rich, the blind nəyi təmsil edir? İsimləşdi də, bütün bir sinifi təmsil edəcəkdir. The blind are people who don't see. Göstən əllərdən səpət gedir ki, onlar görmürlər. Görürsüz gözdən əlil insanları deyir. The blind, the rich. Sadəcə olaraq qarşısına the artiklını qoymaqla elə bütün bir sinifi təmsil elədik. Və bütün bir sinifi təmsil edən zaman xəbər hər zaman cəm də olacaqdır. İsimləşmiş, sifətlər, sifətlərin xəbərləri hər zaman cəm də olacaq. Necə isimləşdirəcək haydi çolaq qarşısına zə qoymaqdan. Niyə xəbər cəm olur? Çünki bütün bir sinifi təmsil edəcəkdi. Görək burada nə qaldı? Əsas məsellərə, bir də nə əsas məsellərə deyək. Hə, gəlin arada keçən ifadələr bayaq ə, çox haqqında məlumat verilibdi. Bilə burada çox önəmli məsələ var. Ə, kollektiv isimlər. Kollektiv isimlər nədir? Məsələn, family, class, club, college, e, crowd. -dir. Bunlar e, population, press, public school, staff, team, university. Bunlar hamısı kollektiv isimlərdir. Və kollektiv isimlərin xəbərləri tək də ola bilər, cəm də ola bilər kollektiv isimlərini, xəbərlərin tək də götürə bilərik, cəm də götürə bilərik. Ümumi anlayış kimi söhbət eləyəndə, məsələn deyirəm ki, our family is large. Ailəm böyükdür. Burada sadəcə olaraq ailə adından söhbət gedəcəydi. Bu zaman xəbər tək olacaqdı. Yox, məndəsəm ki, All our family are going to the party. Bu cümlədə isə mən kollektiv ismin xəbərini cəm götürdüm. Çünki ordakı hər birini fərd olaraq nəzərə aldım. Yəni kollektiv isimlərin xəbərləri tək də ola bilər, cəm də ola bilər. E, heç bir yanlışlıq yoxdur, amma onların hər birini ayrı-ayrı fərq kimi nəzərə aldığım üçün xəbərini mən cəm formada istifadə etdim. Məsələn, I have invited my family to dinner and they are coming on Saturday. Baxın, ailəmi dəvət etdim, kollektiv isimdir. Xəbərini ar qoydum. E, yəni səhv deyil, e, tək görsəsə ki, ay səhvdir, xeyr. Kollektiv isimlər, elə bil isimlərdir ki, xəbərini tək də qoya bilərsiz. Xəbərini tək də qoya bilərsiz, cəm də qoya bilərsiz. Amma e, British variantında daha çox cəmliyə üstünlük verir, hansı ki biz də cəmliyə üstünlük veririk. Amma amerikan variantında isə onlar təkliyə, kollektiv ismi daha çox təkliyə aparmağa meyllidilər. Amma hər bir halda e, hər iki hal doğrudur. Bir çi də ən önəmli məqam nədən ibarətdir? Siz kollektiv ismin xəbərini cəm verəndə onun artıq ona nisbi əvəzliyini hədiyyəcəksiz və yaxud da ki zeydən istifadə edəcəksiz ə, e, yəni bu kimi xırda situasiyalara diqqət yetirmək lazımdır. Yox, koll kollektiv ismin xəbərini tək də verəcəksinizsə, o zaman nisbə əvəzliyini içləyəcəksiniz, xəbərini izləyəcəksiniz, it istifadə edəcəksiniz, onu əvəz edən əvəzlik kimi. Yəni xırda nüanslar var ki, bunlara diqqət etmək lazımdır. Aha. Ə e, bir də ki, deməli, e, futbol komandalarının adları, hansı ki, onlar müəyyən bir yaşadığı bölgədən adlarını götürüblər. Məsələn, Qalatasaray Onların hər zaman xəbərləri cəm də olacaq. Yəni deyirik kollektiv dilsində tək də olacaq, cəm də olacaq. 1. Jordanı, 1. şirkət adlarıdır. Bir də ki, futbol komandalarının adlarıdır. Bunların xəbərləri hər zaman cəm də olacaqdır. Futbol komandalarının adları və də şirkət adları. Xəbərlər hər zaman da hər zaman cəmdə olacaqdır. Məsələn, Galatasaray are playing with Chelsea next, next week. Galatasaray Are playing with Chelsea next week. Galatasaray futbol komandasıdımı? Hər zaman xəbər cəm olacaq. Futbol komandasını ifadə edən bütün ifadələrdə xəbər cəm olacaq. Birdə ki, Jordani have increased the price. Jordani şirkət adıdımı? Bəli. Şirkətin tərkibindəki insanlar artırır. Xəbər cəm olacaq. Bir şirkət adından söhbət gedərsə, 2, elə deyək, dedik ki, futbol komandalarının adları verilərsə, xəbər hər zaman cəm olacaqdır. Budur bu qədər. Əziz və dəyərli, hörmətli müəllimlər. Ümid edirəm anlaşıqlı oldu. Qalanlıq qalan bir məqam olmadı. Aha. Dərsimiz bu qədərdir. Növbəti dəfədə isə çalışacağıq ki, digər mövzularla davam edək ki, ən azından müəyyən bir müddət ərzində mövzuları bitirə bilək. Mhm. <laughs> Bitirəkmi dərsimizi, nə deyirsiz? Müzakirə qrupunun linki göndəriləcəkdir sizə qaranlıqlı qalan sualların hamısını müzakirə qrupuna göndərə bilərsiniz. Mən burada dərs izah edəndə müəllimlərin fikri yayılırdı ya, sözümü kəsib sizin suallarınıza cavab verə bilmirəm, çox üzrə hesab edirəm. Müzakirə qrupuna göndərin, birlikdə baxaq. E, kitab göndəriləcəkdir, kitabda ətraflı məlumat verilib, zəhmət olmasa baxarsınız. E, gec qoşulan müəllimlərimiz isə mütləq link qalacaqdı, yenidən qrupa yönləndirəcəyim linkə. İstədiyiniz vaxt yenidən izləyə bilərsiniz. Bitirəkmi dərsimizi? Bilirəm siz də yorulmusunuz və sabah iş var. Aha, özümə bitirək. Təşəkkür edirəm sizə. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Suallarınızı inşallah ki, müzakirə qrupunda cavablandırarım. Sağ olun.